uzun illər ərzində 30 ilə yaxın aparılan danışıqlarda Laçın rayonunun Azərbaycana qaytarılması, xüsusilə Laçın dəhlizi ilə bağlı olan məsələ həmişə çox önəmli və ayrı bir mövzu kimi müzakirə olunurdu. Ermənistan tərəfi ümumiyyətcə hesab edirdi ki, bütün Laçın rayonu onlara dəhliz kimi verilməlidir. Və Laçın dəhlizi haqqında biz danışıqlar zamanı mövzulara toxunarkən hər zaman həm Ermənistan, həm onun havadarları qeyd edirdilər ki, yox, Laçın rayonu ayrı mövzudur. Və birbaşa bizə deyilməsə də bir fikir həmişə var idi ki, Laçın rayonu hansısa formada Ermənistana qalmalıdır. Təəssüf ki, Ermənistanın da, onlara havadarlıq edənlərin də niyyəti belə idi. Amma Azərbaycan prezidentinin diplomatik siyasəti onların hamısının planlarını da, istəklərini də alt-üst etdi. Geosiyasi reallıqla bütün dünya gücləri barışırlar, barışmaq məcburiyyətindədirlər. Əvvəlcə biz Ermənistanı bu reallıqla barışmağa vadar etdik. Dünya bu reallıqla barışdı. Ermənistan dövləti o qanunsuz məskunlaşma siyasətini əsasən Laçın üzərində həyata keçiribdir. Bizim bütün torpaqlarımızda qeyri-qanuni yolla dünyanın müxtəlif yerlərində yaşayan ermənilər yerləşdirilibdir qanunsuz məskunlaşma siyasətinin nəticəsində. Amma maraqlıdır ki, bu Laçın şəhərində xüsusi olaraq diqqəti cəlb eləyir. Bunlar kompakt halda köçürmə siyasəti aparıblar. Halbuki 92-ci ilin may ayında işğal hadisələrinə qədər orada barmaqla sayılacaq qədər erməni yaşayardı, bəlkə də yaşamazdı. Və 44 günlük müharibənin ən mühüm nəticələrindən biri məhz Laçın şəhərinin azad olunmasıdır. Laçın bizim üçün strateji əhəmiyyətə malik olduğu üçün dövlət başçısı bu məsələ üzərində qətiyyətlə dayandı. Həm hərbi, həm də diplomatik baxımdan Azərbaycan yeni geosiyasi reallıq yaratdı. Buna təbii ki, Ali Baş Komandanın uzaq görən siyasətinin məntiqi nəticəsində nail ola bildik.